Bizi yollar sesleyir, bizi yollar gözleyir. Çünkü orada çoxlu tıxac var. Tıxac var. Səhər işə gedərkən tıxac olur. Və o tıxaca düşməmək lazımdır. Onun üçün də nə etmək lazımdır hazırda? Onun üçün də mənə elə gəlir ki, Nilüfərə bağlanmaq Bəli. Lazımdır ki, Nilüfər son məlumatları o yollardan bizə versin. Nilüfər, sabahın xeyirli sabahın olsun. Xeyir, Bu sabah hansı yollarla gedək? Salam, sabahınız xeyirli və uğurlu olsun. Hər birinizi salamıram. Bəli, mən hal-hazırda Nəqliyyat İntellektual İdarəetmə Mərkəzindəyəm. Elə mən arxada gördüyünüz monitorlara baxaq görək hansı yollara tıxacaq və yaxud hansı yollar bizim üçün alternativdir. İlk öncə başlayaq Nəsimi rayonu Ziya Bünyada prospektinə nəzər salaq. Hal-hazırda burada həm əsas, həm də köməkçi yolda demək olar ki, tıxaca sıxlıq yoxdur, intensivlik müşahidə olunur. Keçid alaq Binəqədi rayonu Atatürk prospektinə nəzər salaq. Burada da həm körpünün üst istiqamətində, həm də körpünün aşağı hissəsində demək olar ki, az da olsa sıxlıq müşahidə olunsa da yolun digər istiqamətində yenə də intensivlik müşahidə olunur. Gəlin keçid alaq ən çox tıxac olan, sıxlıq olan istiqamətə, Binəqədi rayonu avtovağzal istiqamətinə. Biz bura şəhərin şimal qapısı adlandırırıq, biz buranı şəhərin şimal girişi adlandırırıq və burada hal-hazırda şəhərə gələn bir istiqamət var ki, yolun sol hissəsində güclü tıxac müşahidə olunur. Maşınlar çox aşağı sürətlə hərəkət edirlər. Heydər Əliyev mərkəzinin qarşısındakı yola nəzər salaq. Biz burada görərik ki, hal-hazırda burada da sıxlıq müşahidə olunur. Maşınlar çox aşağı sürətlə yenə də burada hərəkət edirlər. Nizami rayonunun digər bir istiqaməti var ki, Heydər Əliyev prospekti. Burada da eyni sözlərdir. Demək olar, bura haqqında da gördüyünüz kimi həm əsas, həm də köməkçi yolda, həm şəhərə gedən istiqamətdə, həm şəhərdən çıxan istiqamətdə bir tıxac müşahidə olunur. Heydər Əliyev prospektinin Nizami rayonunun digər bir istiqamətdə Koroğlu metro stansiyasının üstüdür. Koroğlu metrosu ilə Binəqədi rayonu qədər, avtovağzala qədər tıxac olan istiqamətlərdən biridir. Elə hal-hazırda da görürük ki, burada tıxac yaşanır şəhərə gedən istiqamətdə. Biz gəlin Yasamal rayonuna baxaq elə. Bir neçə istiqamətlərinə nəzər salaq. Nəqliyyat Nazirliyinin yan hissəsi var ki, Tbilisi prospekti. Bura ən çox sıxlıq olan istiqamətlərdən biridir. Belə hal-hazırda da şəhərə gedən istiqamətdə yenə də az da olsa sıxlıq müşahidə olunur. Xətai rayonuna nəzər salaq, Babək prospektinin kəsişməsi, ümumiyyətlə Babək prospekti gündə müəyyən pik saatlarla çox dolu olan istiqamətlərdən biridir. Elə hal-hazırda da burada ön istiqamətdə bir sıxlıq yaşanır. Xətai rayonunun digər bir hissəsi var ki, Yusif Səfərov küçəsidir, Cavanşir körpüsünə gedən yolda. Burada da hal-hazırda körpüyə gedən yolda gedən hissədə bir sıxlıq yaşanır. Maşınlar çox aşağı və yavaş sürətlə hərəkət edirlər. Füzuli küçəsinin kəsişməsinə biz nəzər salaq Mərkəzi Bank istiqamətinə. Burada adətən gün aşırı, günün müəyyən saatlarında tıxac deməzdim, amma az da olsa şəhərin mərkəzi hissəsi olduğuna görə sıxlıqlar yaşanır. Elə hal-hazırda gördüyünüz kimi burada da nəqliyyat vasitələrinin çox sayda hərəkətini görürük. Biz az öncə Yusif Səfərovdan danışmışdıq. Elə hal-hazırda Cavanşir körpüsünə biz nəzər salaq görərik ki, yolun ön hissəsində, körpünün ön hissəsində bir sıxlıq yaşanır, amma hələ ki burada tıxac yoxdur. Son olaraq Azneft dairəsinə nəzər salaq. Azneft dairəsi demək olar ki, günün müəyyən pik saatlarında dolu olan istiqamətlərdən biridir. Amma hal-hazırda gördüyünüz kimi burada da tıxacın qarşısı alınır və hal-hazırda burada tıxac yoxdur. Ümumiyyətlə biz əsas küçə prospektlərdə tıxac deməzdim, amma mütləq ki sıxlıqla qarşılaşdıq hal-hazırki dəqiqələrdə, hazırki saatda. Hələlik isə məndən bu qədər. Buyurun, söz sizədir.